Belə bir paket kupçalı dövlət ipotekasından yararlı evi 68 min manatdan təklif eləyəcəm sizə. Dövlət ipotekasından yararlıdır. 40-ın 40-a karkaz beton fundament üzərinə inşa olunub. 4 divarı cüt daş hörmətli izləyicilər və mərtəbənin yekununda beton kəmər atılıb. Saraydadır bu ev. Sarayda ev axtaranlar mütləq təqdimatı sona qədər izləsin. Evin daxili ilə sizləri tanış eləyəcəm. Bu hissədən də görürsünüz zirzəmi keçid qoyulub, ancaq bu artırılmış hissəyə aiddir. Digər tərəfdən isə evin bütün alt hissəsinə keçid, baxın bu hissədən qoyulub. Çox səliqəli formada təmir olunmuş, yaxşı təmir olunmuş bir evdir. Evdə dəhliz sistemi istipoldur. Sarayda yerləşir Tərlan mərasim evinin arxa tərəfində dairə var orada. Birinci radardan 1 kilometr məsafədə yerləşir. Tam yaşayışlı bir ərazidə dəyərli dostlar, yerdən 7 daş kürsü üzərində inşa olunub, kombi aparatı burada quraşdırılacaq. Çox səliqəli formada həqiqətən tikilmiş, təmir olunmuş bir evdir. Bəzi təmizlik işlərinə ehtiyac var. Gəlin evin daxilinə tanış eləyim sizi. 3 otaqdan ibarətdir. Baxın, mətbəx, yataq otağı, sanuzeli və zal hissə. Buradan zal hissədən göstərim sizə. Bura evin zal hissəsidir. Kifayət qədər geniş ölçüyə sahibdir. Otaqlarda isindirmə radiator vasitəsilə təchiz olunur. Televiziya üçün stand, kondisioner xətti, radiator xəttləri çəkilib hər biri. Səliqəli formada təmir olunmuş və cəmi 68 min manatdan təklif olunan bir evdir. Alıcılarla qiymətdə razılaşma mümkündür bura. Görürsünüz deməli, sanuzel dəhliz, yəni bir sözlə qranit olan yerlərin hər biri istipoldur. Baxın, belə bir yataq otağı. Burada növbəti belə bir yataq otağı. Buranın ölçüsü çox yaxşıdır. Bura isə evin mətbəx sahəsidir. İlkin olaraq qiymət 68 min manatda, alıcılarla qiymətdə danışmaq, razılaşmaq mümkündür. Kollektor sistemdə burada yol ünvanını da qeyd etdim. Saray qəsəbəsi Tərlan mərasim evinin arxa hissəsi. Daha ətraflı məlumat üçün mənimlə əlaqə saxlayın. Nömrəm 077 744 36 33. Sağ olun, hələlik.